dövlət daxili bazarı təmin etmək üçün yerli istehsalı ən azı daxili bazarı təmin edəcək səviyyə qaldırmalıdır. Sovet hökumətinin vaxtında Azərbaycanda ayaqqabı da, paltar da, qidalar da, hər şey Bakıda kilkidən tutmuş, hamısı Azərbaycan özündə istehsal olunurdu. İndi, qardaşım, bir corab nədir? Corabı da biz xarici istehsal olunur. Ayaqqabı da xaricdən gətirilir. Çünki niyə? Özəlləşdirmə adı altında Rusiyanın tapşırığından bütün Azərbaycanda özəlləşdirilmiş məsələ hamısı məhv elədi. Dağıtdılar ki, işsizlik olsun, xalq çıxsın, geçsin və daxili bazarda o asıllıq biz xaricdən asıl olsun ki, istənilən vaxt müdaxilə eləsin. Vəssalam. Bugün sərhəd bağlansın, Azərbaycan 5 gündən sonra qiyam olacaq. Çünki Azərbaycan hökuməti əhalinin gündəlik tələbatlarını təmin etmək imkanına malik deyil. Taxıl əhmi, on əhmi, bu əhmi, zavadı yox, fabriki yox. Bu cürə dövlət olmaz ki. Dövlət öz təhlükəsinin qarşısına qalırsa. Məsələn, nəyə görə bu qədər əkin sahələri başınadır? Niyə əkilmir onlar? Xüsusən, məsələn, mən Naxçıvanda biləyəm, demək olar ki, əkin sahələrin 90% hər yerdə elədir, hər yerdə. Qalıb sahibsiz, çünki niyə su yox, o yox. Hətta məhsul əkəndən sonra məhsul satmağa imkanı yox. Cəlilabadda kartoşka əkirlər. Gəlirlər kartoşkanı 20 qəpəyə alırlar, o budu əziyyətlə. Özlərinin anbarlarına saxlayırlar. Sonra qışda Cəlilabadda onu 2 manatdan satırlar. Buyur. Niyə belə olmalıdır? Niyə bu insan öz əməyindən bəhrələnib yaxşı yaşamaq? Azərbaycanda insanların həyat səviyyəsi yuxarı qalxdıqca onların mədəni səviyyəsi də, siyasi şuuru da yuxarı qalxır. İnsan nə qədər aşağı iqtisadi vəziyyətdə yaşayırsa, bir o qədər dünya görüşü məhdudlaşır, bir o qədər siyasətdən pasiv olur, bir o qədər mədəni səviyyəsi aşağı olur. Yəni, baxın, biz dövlət təhlükəsizliyi konseptində bu məsələ yəni, amma onda avtomatik işsizlik problemi də həll olur, yoxsulluq problemi də həll olur. Yəni, siyasi problemlər də həll olur. Çox maraqlıdır ki, dövlətin təhlükəsizliyi fərdlərin necə yaşamayla sıx bağlıdır. Yəni, bir ölkədə ki, işsizlik bu qədər, bu qədər, yoxsulluq bu qədərdir, o dövlətin təhlükəsindən danışmaq olmaz ki. Çünki niyə? Politologiyada belə bir məşhur söz var. Deyir ki, kasıb ölkələrin vətəndaşı həmsi başqa ölkələrə satılmağa meyilli olur. Baxın ha, müharibədə deyirik, xainlər var filan. Adamlar neyə görə satılır? Pul qazanmaq üçün də, pul müqabilində. İnsan özəlcə kasıb olmasa, o niyə vətəni satmalıdır? Mən demirəm, Azərbaycan kasıbla gəlib vətən, amma politolog elmi deyir ki, bir ölkənin vətəndaşları nə qədər kasıb yaşayırsa meyilli olurlar. Daha asanlıqla ideyalarını qarınlarına qurban verirlər. Bu da bir təhlükəsizlik məsələsi, buyur. İstəyirsən ki, Azərbaycandan xain olmasın, başqa ölkələrə xidmət edən insanlar olmasın, Azərbaycan vətəndaşının həyat səviyyəsini qaldır. Bax gör, maraqlısı da burasındadır ki, İranın ideoloji güclü olduğu rayonlar, bölgələr, ən kasıb yaşayan rayonlar da Azərbaycanda. Ümumiyyətlə elə xarici dövlətlər, o deyirik, qurt həmişə pusqulu günahlara, xarici dövlətlər öz siyasətini məhz o cürə zəif şuura malik, aşağı mədəniyyətə malik. Çünki niyə? Bir adamı verbovq eləmək, kimin verbovq edəsən? Özünü bilməyən bir adam, özünü dərk eləməyən bir adamı verbovq eləmək orada. Şəxsiyyəti olan, milli kimliyini dərk eləyən, dini kimliyini dərk eləyən, vətəndaşlıq qeyriyyəti olan bir adamı sən agentura şəbəkəsinə cəlb eləyə bilərsən. Vətənpərvər necəsən, başqa bir dövlət necə öz xeyrinə işlədə bilər? İnsanın da vətənpərvər olması vətənin sevməlidir. Vətəni də sevmək üçün biz nə qədər desək də deməsək də onu maddi cəhətdən təmin etməlidir dövlət vətən. Kimsə deyir, o antik dövrdən belə bir şey vardır, sonradan ermənilər bunu rəhbər güvətdən, bu ermənilərin prinsipi deyil. Antik dövrdə belə bir prinsip vardır ki, vətən harada yaxşı yaşayırsan oradır. Yəni, biz türklər, acından dövsə deyək, ölməyə vətən yaxşı. İndi bu Rusiya bazarlarına daha çox o fikir geniş bir sət alıb, yayılmaqdadır. Orada insanlarımız bizim... Hə, bizim vətənimiz Rusiyadır. Hə, deyirlərdi, bəli. Hə, çox mənim üçün təsir doğru. O kutanlar, o antik dövrdən qalma bir prinsipdir, o heyədir. Deyirləri məşhurdur, onlar deyirlər. Onu çox təsir, mən çarşıda inandırım ki, yox, elə deyil. Adətən o köçəri xalqlar haqqıdır. Köçəri xalqlara məxsus, məsələn, qaraçılardır, ermənilər, öz vətəni olmayan xalqlar deyir ki, bir anda ki, öz vətənimiz yoxdur. Elə onda dünyanın harasında yaxşı yaşayırlar, bizim vətəndir. Amma o patriotizmin özü isə başqa bir şeydir, torpağa bağlılıq. Məsələn, bir adam anası gözəl olduğuna görə anasını sevmir ki, anası olduğuna görə sevir. Vətən də kasıbdır, varlılığa görə sevilmir ki, vətən olduğuna görə sevilir.
Kim zaten dedi mesela. O bakımdan bu meseleler biraz çok ciddi meselelerdi. Teşekkür ederiz Serdar Bey. Çok ciddi ve lazımlı meselelere toxundunuz. Geniş analiz etdik sizinle. Bu bir saatten de bir kadar artık müddətdə. Mən sizə teşekkür ederim. Ben buradan Türk Dövlətlər Təşkilatını da təklif edirim. Təcilə yığsın Qazaxıstan məsələsi müzakirə etsin. Necə ki qeydə, necə ki Türkiyə, Rusiya orada oturuşub bütün o Qazaxıstanı. Hələ ki rəsmi məlumat da yoxdur, özür istəyirəm. Yəni Rusiya ordusunun Qazaxıstanda rəsmən o yerləşməsi ilə hansı əməliyyat? Sadəcə daxil olubdur. Var ama məlumat var ki daxil olur. Bəli, məlumat var. Ama təcili Türk dövlət təşkilatı yığışıb Qazaxıstan məsələsini müzakirə etməlidir və Qazaxıstana lazım olan dəstək verilməlidir. Oradakı o küçəyə çıxan adamlar xarici dövlətlər tərəfindən idarə olunan, mənim Qazaxıstanla çox sıx əlaqəm var. Başqa adamlar kimi oturub elə televizora baxıb çıxıb burada həyəcanımla emosiya qapılmıram. Dəqiq məlumatım var və 2 həftə bundan qabaq aldığım bir məlumatdır. Açığı deyim ki, çox təəssüf ki, mən bir vaxt Qazaxıstanda yaşayasam, daha çox məlumat. O məlumat mənə daxil olmuşdu, mən o məlumat əsasında 2 həftə bundan qabaq istədim çıxan bu məsələlərlə bağlı danışam, sonra fikirləşdim ki, bəlkə o məlumatın özü səhih deyil və yaxud da tək bir hadisədir. Yəni, orada o ixtişaşların hazırlanması ilə bağlı mənə məlumat daxil olmuşdu. Ancaq o məlumatı mən elə bil ki, təsdiq edən başqa əlavə mənə faktlar lazım idi da. Onlar da məndə yolu tutmuşum, Azərbaycanda şey eləyə bilmirdim mən. Sizin, əgər sizin məlumatınız olursa, yəqin ki, Türk dövlətləri birliyindən də, obrisi dövlətlərin də məlumatı 100% olur. Birincisi, söhbət nədən gedir? Siz neyə düşünürsünüz ki, məsələn, mən bu partiya sədriyəm? Azərbaycan dövləti haqqında dövlətin rəsmi orqanlarını az şey bilməliyəm. Niyə? Yox, dövlətin rejissarı daha çoxdur. Baxın, onu deyirəm. Elə məqam var ki, mən dövlətin rəsmi orqanlarından dövlət... Yox, siz məqamları mənə də deyimsiniz, amma Milli Təhlükəsizlik Nazirliniz yox, Daxili İşlər Nazirliniz yox, Agentura Şəbəkəniz yox. Mən o baxımdan deyirəm ki, Türkiyənin 100 illik dövlətdir, böyük dövlətdir. Sizin məlumatınız varsa, onların belə məlumatı olub. Sizin dilinizə gətirirəm ki, müdaxilə çox təəssüf ki, məlumatları olub, amma hansısa bir şəkildə müdaxilə... Gecikiblər də inanmayıblar ki, bu vəziyyətə. Tokayevə inanıblar. Tokayev özü pastor belə də ora qoyulmuş biraz. Onlar belə düşünürlər ki, Tokayev bu addım atmaz, amma atmaz. Türk dövlətdə təşkilatı yaranından da sonra Tokayevin Ermənistanla bağlı, Rusiyayla bağlı bir iki adı, məsələn, Kırmı bu yaxınladı bilirsən də, tanımaqdan internet elədi. Dedi ki, Rusiyanın ərazisidir. Yadı o gəlir. Bəli. İndi yəni, şərt kimi qoymuşlar ki, ilhadı tanımaz. Bir neçə hadisə var idi. Bir, Nusultan Nazarbayevin deməsi ki, Azərbaycan gəlsin, girsin, kalitədən çıxsın. İki, Kırmı Rusiyanın ərazisi kimi tanıma. Axı bunu istənilən siyasətçi dərhal biləcəkdi ki, Qazaxıstanı bu cür addımlar atmağa məcbur edən bir güc var. O güc Qazaxıstanı məhv eləmək ərəfəsindədir ki, bu Nazarbayev kimi bir adam bilir ki, bu Kolletiv Təhlükəsizlik Şurası Türk dövlətlərinin düşmənidir. Məqsəd elə Türk təzədən SSR bərpə eləməkdir. Azərbaycanı da onu dəvət edir. Deməli, o qədər real bir təhlükə qarşısındadır ki, məcbur olub işğalçını müdafiə edirlər. Yaxşı, Türkiyənin bir Türk dövlətə təşkilatına daxil olubsa, Türkiyə Kırımı tanımır Rusiyanın ərazisi kimi. Qazaxıstan necə tanımır? Bax, Azərbaycan tanımır Kırımı, düzdürmü? Qazaxıstan niyə tanıdı ki? Bu onu əsas verir deyəsən ki, görün bunlar nə qədər təhlükə qarşısındadırlar ki, məcburdurlar ki, bu cürə kəskin və Türk dövlətlərin maraqlarına zidd, öz maraqlarına zidd bir mövqe ortaya qalır. Rusiyanın Kırımı işğalını tanıması elə Rusiyanın Qazaxıstanın şimal ərazilərinin iddiasına ədəməkdir. Qazaxıstan baxımından. Sən necə tanıya bilərsən? Sən gərək işğalı tanımayasan ki, özünün işğaldan qorunasın. Amma Qazaxıstan rəhbərliyi Kırımı tanıdılar. O deməkdir ki, Rusiyanın da işğalına belə deyək, hədirdi. Amma niyə bunu tanıdılar? Bu adımı niyə atdılar? O qədər ciddi Rusiya tərəfindən bunlar düşünürdü ki, bu adımlar atmağından bu ixtişaşdə var, bu olmayacaq. Amma görünür Rusiya daha ciddi, açıq, inatçı bir mövqe ilə öz niyyətlərini həyata keçirmək istəyibdir. Yoxsa Qazaxıstanın atdığı o 2-3 addım vardı, başqa addımlar da var. Rusiyanın işğalından qorunmaq üçün, baxın ki, Türk dövlətlərin maraqlarına ziddi, Qazaxıstan öz maraqlarına ziddidir. Atmışlar o addımları. Amma o addımları da xilas eləmədi Qazaxıstanı. Rusiya gəldi, oraya gəldi.